Gençler arasında iddialı müğənni olan Çingiz Mustafayev bu dəfə yerli şov biznesi xarici şov bizneslə müqayisə edəcək. O kimi bəyənmir? Ümumiyyətlə, yerli şov biznesdə nələr çatışmır? Bütün bunlar haqqında indi Çingiz Mustafayev onları açıqlayacaq. Gənc müğənni Çingiz Mustafayev vətəni tərk edir. Yeni eləyə mən çalışdım, çox çalışdım, amma olmadı. Başqa yerdə yoxlayacağım özüm əralda. Hansısa bir ölkədə ola bilər. Yəni bir ayağım olsa da burada demişim mənim. Ailə buradadır, hər kəs buradadır, dostlar buradadır. Amma burada baş verən show business nə ki baş verir musiqinə qədər məni qan eləmir. Show biznesin yalanlarından bezən Çingiz artıq susqunluğuna son qoydu. Bu sahədə olmaq istəsə daima yalandan gülməlisən, daima yalandan olmalısan, hər şey yalandan eləməlisən. Oxuduğun mahnını biləsən, ürəkdən oxumamalısan. Yəni insanlar nə istəyirsən onu oxumalısan. Əgər sevilmək istəyirsənsə, məsəl üçün toylara getmək istəyirsənsə, yəni pul qazanmaq üçün sən bir qran da olsa ürəyinə qulaq asmamalısan, ancaq beyinlə işləməlisən. O deyir ki, mənim ürəyim bulandırır bizim show biznes. Çünki mən artıq neçə aylardır mən radioya qulaq asa bilmirəm. Həqiqətən deyirəm, bu tam səmimidir, ilk dəfə də deyirəm. Mən televizora da baxa bilmirəm. Mənim ürəyim bulandırır bizim show biznes. Özünü show aləmində görməyən Çingiz yeni mahnısından da danışır. Mahnı bolluğu var. Mahnı məndə çoxdur çünki öz studiyam var. Həftəyə bəlkə bir dənə iki də mahnı yazıram elə olur ki, vaxt olanda. Və bu yaxın günlərdə inşallah mahnını buraxmaq istəyirəm, amma kliplə. Klipdəki çox fərqli bir tərzdə olacaq. Mahnının adı Sevginə qənaət elədi. Yumoristik bir mahnıdır əslində. Şən bir mahnıdır. Və mahnının üslubu da çox, aranjmanı da çox dəyişik tərzdə olunub. Boş ver hər şeyi biraz da özünü sev. Sevginə qənaət elə, boş ver sevgini sonra geriyə al. Sevginə qənaət elə. Artıq istedadlı ifaçı da digər həmkarları kimi yerli rejissorlara yox, elə özü çəkəcək. Mən biləni dünyada ləşkəs eləmiyib bunu, bu ideyanı. Və ilk dəfə mən eləcəm inşallah. Yox, ideyanı deməyəcəm, çünki ideyanı desəm onu çox asandı, klifi bir günə də çəkə, bir saat da çəkə bilərlər. Klifin elə rejissoru, montajoram sözüm olacaq, çox güman ki. Yox, telefon deyil, amma ona bəzər bir şeydir, onu başdan deyim. Amma mən elə deyim, elə heç kəs eləməyib, ideyatan fərqlidir. Ömrüm boyunca sevdim, ömrümü qurban verdim. Ürəyimi çıxardıb sevdiyim qıza verdim. Ümumiyyətcə, mən özüm çəkilişə çox maraqlıyam, özüm çəkirəm, montaj edirəm. Hətta hərdən olur ki, özümü danlayıram ki, mən buna çox vaxt ayırıram. Yəni, bu hobbimdir mənim, çəkmək. Nə deyirik, Ayçingiz? Biz də sənin yeni klipini onlarda gözləyirik. Mənim adım İlkin olub. Ağlaya-ağlaya qışqırdım, mən ayıldım onun səsinə, gördüm ki, o ağlayır. Qız atası onlarda. Çünki elə şey olamaz ki, bir sualı belə cavabı bilməyək. Azərbaycan TV-də şu an onlar programındayım. Onlardan birisi də benim. Əziz mənim gözəl tamaşaçılarım, sizi bu dəfə onlarda gözləyirəm. Çünki mən də elə sizə gözləyirəm, göstərəcəm, qaçırmayın. Privet, Yaymin, spesialnə dlə onlar. Şou əhlindən özəl açıqlamalar. Mən sənətkar deyiləm. Mənim adımın təkrarı yoxdur. Mənim ürəyim bulandırır bizim şou biznes. Məndə o bazar söhbətləri yoxdur. Onların başına gələnlər. Mən onun üçün nəsə bir doğma bir insan kimiyəm. Dörd qızı necə böyüdəcəm. Mən də istəyirlər bu yarımamış bacım kimi ərə versin mənim anam. Bütün bunlar birazdan.